Xanımlar arıqlamaq üçün müxtəlif çəki azaltdığı iddia edilən kofe və çay kimi arıqlama vasitələrindən istifadə edir. Lakin bu məhsullar qaraciyərdə ciddi fəsadlar yaradır. Mövzu ilə bağlı STV xəbərin qonağı gastroenterolog hepatolog Türkan Alyarova danışıb. Hamısında çox zərərli maddələr var, hansı ki bəzilərinin tərkibində yəni artıq qadağan olunmuş maddələr var ki, arıqlama effektini o dərman o maddələr verir. Yəni insanlar bunu çox rahatla qəbul edir ki, hansı bunlar mədə xərçənginə belə aparıb çıxarda bilirlər. Kusuram doktor, ürəyim bulanır, özümü yaxşı hiss eləmirəm. Mədəmi yoxlatmaq istəyirəm. Biz xəstənin mədəsini yoxlatdıq. Təbii ki, sedasiya altında elədik. Xəstə evə getdikdən sonra xəstənin vəziyyəti kəskin şəkildə pisləşmişdi. Xəstə artıq, yəni reanimasiya qaldırılacaq bir hala qalmışdı. Yəni sonradan məlum olub ki, xanımdır, yəni orta kilolu bir xanımdır. Sonradan məlum olub ki, xanım uzun müddətdir arıqlama dərmanı qəbul eləyir. Həkim heç bir həkim nəzarəti olmadı. Rəfiqəsinin tövsiyəsi ilə bir arıqlama dərmanını qəbul eləyibdi. Sən demə zaten xəstə bizə gəldiyi zaman toksik hepatitdən əziyyət, artıq qaraciyərdə bir hepatit yaranıbdı. Yəni toksik hepatit də o arıqlama dərmanının fonunda və istər istəməz, yəni o sedasiyada verdiyimiz üçün o sedasiyada verdiyimiz maddə qaraciyərdə parçalanır. Onun elə bir ziyanı yoxdur. Hepatoloq həmçinin enerji içkilərinin orqanizmdəki təsirlərindən bəhs edib. Onların hamısının tərkibində müxtəlif kimyəvi maddələr var. Hansı ki orqanizmdə, yəni tükətilməsi orqanizmdə kifayət qədər, yəni mənfi təsir fəsadlara yol aça bilir. Düzdür, təbii ki, indi ayda ildə bir dəfə bir energetik içkinin içilməsi, yəni bu xəstənin qaraciyərini həmən piyləndirməyəcək o heç. Amma yəni elə insanlar var ki, bundan deyir doktor, mən hər gün bir energetik içki içməsəm, yəni özümü yaxşı hiss eləyə bilmirəm, özümü pis hiss eləyirəm bir energetik içməsəm. Mütəmadi şəkildə bunların istifadəsi sürəkli qaraciyəri o energetik içkinin tərkibində olan kimyəvi maddənin təsirinə məruz qoyur. Yəni əgər qaraciyərdə əlavə olaraq başqa bir proses də varsa, bir piylənməniz də varsa və yaxud da ki bir virusdan əziyyət çəkirsinizsə, virus hepatitindən əziyyət çəkirsinizsə və uzun müddətli o kimyəvi maddənin təsiri ilə yanaşı onsuz da biz istəsək belə bizim yəni qəbul etdiyimiz qidaların hamısı tam təmiz deyil. Hər dərman qəbulunda həkim nəzarəti olmalıdır. Çünki qaraciyərinizdə hansı prosesin getdiyini bilmirsiz deyə Türkan Alyarova bildirib.